Emin başleyitinden Mikel Ebrahim Qalibovlu. O, 2-ci vətən müharibəsində Murov istiqaməti ilə döyüşə girmiş, düşmənlərdən postu azad eləmiş Azərbaycan bayrağını Murov zirvəsində sacmışdı. Həmin gün Emin qəhrəmancasına şəhid olmuşdu. Biz Eminlə fəxr edirik. 44 günlük halk savaşımızda adını yeni tariximizə qızıl hərflərlə yazdıran qəhrəmanlardan biri də Qubanın 2-ci Nücədi kənd sakini, həmlə bölüyünün komandiri baş leytinant Rahim Mikailovdur. İşğal altında olan torpaqlarımızı azad görmək arzusunda olan və bu şərəfli işdə birbaşa iştirak etmək istəyən Rahim, ali təhsilini başa vurduqdan sonra zabit olaraq ordu sıralarında xidmətə başlayıb. Əvvəlcə tağım, sonra isə bölük komandiri vəzifəsinə yüksələn baş leytinant Rahim Mikailov hər zaman səbirsizliklə ali baş komandanın döyüş əmrini gözləyib. Həmişə deyirdi ki, bizə icazə versələr bir günə Şuşanı alarıq. Biz bir günə gedib Şuşaya çatarıq. O qədər istəyirdi. Çox ürəyində, içində bir sevgi var idi. Döyüşdən danışanda, nə bilim, işindən danışanda o qədər həvəslə danışırdı ki, biz də belə qoşulurdu ona. Kollektivdə, yoldaşlarda danışanda hamısı onun cəsurluğundan, şücayətindən danışırdı. Rahimin potensialı qədər güclü idi ki, yəni başqa sahələrdə özünü sınayıb, başqa dövlət işlərində, özəl işlərdə özünü sınaya bilərdi. Amma o torpağa, vətənə bağlılığı Rahimi, yəni hərbiçi olmağa, bir Azərbaycan ordusunun zabit olmağa gətirib çıxartdı. Rahim həmişə deyirdi ki, mən bilirəm ki, mən bir gün yüksək şəhadətə qovuşacağam, şəhid olacağam. Bunu Rahim dəfələrlə deyirdi. Rahim ən çox istədiyi işlərdən biri torpaqlarımızın azad olunması idi. Çox şükür ki, Rahim kimi hərbçilərimiz sayəsində torpaqlarımız işğaldan azad olundu. 27 sentyabrda əks-hücum əmrinin verilməsi Rahimin çoxdan gözlədiyi xəbər idi. Həmlə bölüyünün komandiri olaraq ən öndə döyüşə atılan baş leytinant Rahim Mikailov Murovdağ istiqamətində şücayətlə vuruşub. Düşmənin çoxlu sayda canlı qüvvəsini məhv edən qəhrəman Murovdağ zirvəsinə bayrağımızı sancıb. Növbəti döyüşdə isə Rahim Mikailov şəhidlik zirvəsinə yüksəlib. 27-si səhər-səhər döyüşə başlayıblar. Hərbi hissə rəhbərliyinin bildirdiyinə görə cəmi 15 dəqiqə döyüşüb postu əldə edirlər. Postu əldə elədikdən sonra döyüş Azərbaycanın bayrağını orada dalğalandırıb, ondan sonra döyüşə davam ediblər. Hərbi hissəyə də məruz ediblər, almışıq, sevinib, qışqırıb. Bayrağımızı sancandan sonra döyüşə davam ediblər. Bir qısa müddət döyüşdükdən sonra, yenə də deyirəm, zabit yoldaşlarının bildirdiyinə görə həmin istiqamətin ilk şəhidi olub, İlk bayrağı sancan zabitimiz olub. Hərbi hissə həmişə onunla danışanda fəxrlə danışırdı, qürurla danışırdı. İstər hərbi hissə komandiri, istər mavinlər, istər öz döyüş yoldaşları. Hamısı Rahimin adı gələndə ayağa dururdu, ağlayırdı, kövrəlirdi. Yəni, hələ bir zabitin itirdiklərinə görə çox heyfsilənirdilər. Canını vətənə fəda edən qəhrəman şəhadəti ilə onu tanıyan hər kəsin qürur mənbəyinə çevrilib. Mən bugünkü gündə fəxr edirəm ki, mənim qardaşımın balası, Rahim kimi bir qardaşım balası var, şəhid balası var. Əlbəttə, həyat belə gətirdi ki, istəməzdi şəhid olsun. Amma ki, vətən bunu tələb elədi. Uzun müddətli hərbi hissənin şeyinə yazıldı və orada xidmətdə qaldı. Öz adı ilə də ucalığı gətirdi. Öz adı ilə də həm vətən qarşısında, həm bizim bütün bu qohum-əqrəbənin bir ata-ananın qabağında öz borcunu elə bir günə verdi bu insan. İndi Rahimdən üzünü belə görmədiyi 3 aylıq oğlu Əhməd yadigar qalıb, onun bu həyatda yarımçıq qalan arzularını gerçəkləşdirmək üçün. Qeyd edək ki, döyüşlərdə göstərdiyi şücayətinə görə baş leytinant Mikailov Rahim Qalibovlu ölümündən sonra vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib.